Ötürmə edəcək cərimə meydançası daxilinə. Ötürmə edilir. Rafael Məhrəmlinin daha bir zərbəsi və budur. 2-0. Keçilən növbəti dəfə qonaqların qapısına yol tapdı. Rafael Məhrəmlinin sayəsində, onun inatkarlığı sayəsində sona qədər oynadı. Birinci cəhdinə top geri qayıdır. İkinci cəhd isə rəqibi bağışlamadı. Cəhpəs futbolçuları yenidən meydanın mərkəzinə dəvət olunurlar. İlkin Sadıqovun ötürməsi, Tural, Şəhriyar Rəhimov. İlk yarıda yaxşı üstünlüyü əldə edib keçdi futbolçuları, elə təkcə oyun ərzində.